Salam, hörmətli tamaşaçılar. EDNews TV efirdədir. Vətəndaş mövqeyinin qonağı Milli Məclisin deputatı Günay Ağamalıdır. Salam Günay xanım, necəsiz? Xoş gəlmisiniz. Salam, xoş gördük. Çox sağ olun. Günay xanım, təşəkkür edirəm. Azərbaycan cəmiyyətində qadınların rolunu gücləndirmək üçün hansı dəyişikliklərə ehtiyac vardır? Gülşən xanım, nəzərinizə onu çatdırım ki, Azərbaycan qadınları öz mərdlikləri ilə, mənəvi dəyərləri ilə və ailə adət-ənənələrinə, sadiqlikləri ilə hər zaman seçiliblər bütün dünya xalqlarından. Bu uzun illər boyu, əsrlər boyu Azərbaycan xanımları hər zaman öz ailə başçılarının, həyat yoldaşlarının yanında bütün çətinliklərə dözüblər və bunlara biz bir çox misallar çəkə bilərik ki, hansı ki Tomris, Xurşud Banu Natəvan, Məhsəti Gəncəvi, Şəfiqə xanım Axundova bizim ilk opera yazan bəstəkarımız olub. Bir çoxları, yəni bir çox bizim hətta ilk Azərbaycanlı təyyarəçi xanım Züleyxa Seyid Məmmədova da yəni Azərbaycanlı ilk təyyarəçi xanım olubdu və bu illərdən bugünkü gündə Azərbaycan xanımları bütün çətinliklərə dözüblər. Yəni və eyni zamanda öz fədakarlıqları ilə digər xanımlardan seçiliblər. Bugün hər birimizə örnək olan bizim birinci vitse-prezidentimiz Mehriban xanım Əliyeva var. Təbii ki, hər bir Azərbaycanlı xanım Mehriban xanımdan örnək götürür və onu da xüsusi olaraq qeyd etmək istərdim ki, Ulu Öndər Heydər Əliyevin siyasi hakimiyyətə gəlişindən sonra Azərbaycan xanımları daha çox ictimai, siyasi fəaliyyətləri ilə üzə çıxdılar. Bugün ölkəmizdə istər ictimai, istər siyasi fəaliyyəti ilə seçilən hüquq mühafizə orqanlarında fəaliyyət göstərən xanımlarımız var. Həkimlər, müəllimlər və bir çox sahələrdə eyni zamanda sahibkarlıq fəaliyyəti ilə məşğul olan çoxsaylı xanımlarımız var. Hesab edirəm ki, bugün əslində qadınlarımızın güclənməsi üçün nələr etməliyik sualına mən deyərdim ki, Azərbaycan xanımları güclüdülər. Sadəcə olaraq müəyyən məqamlar var ki, hansı ki, mən bunu hər zaman deyirəm və bunu deməyi özümə borc bilirəm ki, elə valideynlər var ki, qız övladlarını təhsildən kənar saxlayırlar, onların daha tez ailə qurmalarına meyl edirlər. Hesab edirəm ki, bizim burada biraz axsaqlığımız var, bunu aradan qaldırmalıyıq. Çünki biz cəmiyyətə vətəndaş formalaşdırmalıyıq. Bugün qız övladımız gələcəyin anasıdır və analarımız nə qədər savadlı olarlarsa, bu bizim gələcəyə daha savadlı və vətənpərvər və hər tərəfli inkişaf etmiş bir övlad bağışlayacaq. Hesab edirəm ki, bu məsələlərdə bizim sadəcə belə bir məqamımız var. Zaman-zaman inşallah ki, bu problemlər də aradan qalxar. Əslində maariflənmə işimiz gedir. Bunu biraz daha gücləndirməliyik ki, müəyyən məqamlar da aradan qalxsın. Biz bilirik ki, siz Milli Məclisdə Ailə, Qadın, Uşaq Komitəsinin üzvüsünüz eyni zamanda. Sizə görə xüsusi qayğıya ehtiyacı olan uşaqların cəmiyyətdə inteqrasiyası üçün nə etmək lazımdır? Çox həssas bir məqama toxundunuz Gülşən xanım. Bugün çox təəssüf hissi ilə qeyd etmək istərdim ki, xüsusi qayğıya ehtiyacı olan uşaqların sayı dayanmadan, bizim iradəmizdən asılı olmadan artır. Müxtəlif səbəblər var. Yəni əslində xüsusi qayğıya ehtiyacı olan uşaqlar deyəndə bura bir neçə tip uşaqlar daxildir. Down sindromudur, autizm sindromudur, serebral iflicdir və s. Xüsusi qayğıya ehtiyacı olan uşaqlar var ki, elə bir onların məsəl üçün autizm sindromu çox təəssüf ki, biz bunu bugün də bilə bilmirik ki, bu nədən qaynaqlanır. Lakin mənə elə gəlir ki, və bu isbat olunub, sübut olunub ki,
istənilən bir problemə erkən müdaxilə edərsək, biz onu daha tez qarşısını almış olarıq, daha müsbət tərəfə dəyişikliklər alarıq və nəticələr əldə edərik. Hesab edirəm ki, həm də sizin bu efiriniz vasitəsilə mən üzümü tutub bütün valideynlərə bir çağırış etmək istərdim ki, övladlarınızın psixoloji durumunda hər hansısa bir narahatçılıq hiss edərlərsə, onlar mütləq psixiatr və nevropatoloqlara müraciət etsinlər. Çox təəssüf ki, bugün bəzi məqamlarda psixoloqlar diaqnoz qoyurlar. Bu isə düzgün diaqnoz olmur və nəticəsi böyük fəsadlarla sonlanır. Hesab edirəm ki, düzgün mütəxəssis seçilməlidir. Diaqnozu nevropatoloqlar və psixiatrlar qoyurlar və ona görə də buradan üzümü tutub bütün valideynlərə səslənirəm ki, diaqnozu psixoloqlar, logopedlər, psixopedaqoqlar qoymurlar. Düzgün mütəxəssis seçimi etsinlər ki, övladlarının problemlərinin qarşısını tez ala bilib və tez əgər ala biliriksə, deməli artıq biz bu problemi aşmış oluruq. Bəli, siz əvvəl uşaqlarla işləyən bir rəhbər olaraq bilmək istəyərdim. O uşaqların hansı nələri ilə fərqlənirlər uşaqlar? Ümumiyyətlə, hər belə deyərdim də, onlar müxtəlif olduqlarına görə hər birinin özünün xüsusi və özünə məxsus seçilmə qaydaları var. Hesab edirəm ki, bu Down sindromlu uşaqlar çox insanlara bəllidir. Autizm sindromlu uşaqlar isə onlarda təbii ki, müəyyən danışmama kimi bir hallar olur, nitq ləngiməsi olur. Onlar fizioloji olaraq seçilmirlər Gülşən xanım digər uşaqlardan. Lakin hərəkətlərindən, davranışlarından, bəli, bu cür uşaqların mütləq əksəriyyəti davranış pozuntuları ilə seçilirlər. Amma davranış pozuntusu bir ayrı bir deməli qrupa aiddir. Bu da var. Lakin autizm sindromlu uşaqların özlərində də təbii ki, davranış pozuntuları olur. Yəni valideyn əgər övladında istənilən bir halda fərqli bir durum hiss edirsə, yəni bu nitq ləngiməsi də ola bilər və yaxud bu adi bir kəkələmə də ola bilər. Bəli, susqunluq da ola bilər. Təbii ki, adi, məsəl üçün, primitiv bir misal gətirə bilərəm. Uşaq bir nöqtəyə çox diqqətlə baxırsa, fikrini ondan ayırmırsa və daha çox özünə qapanırsa, bunun artıq özündə də bir psixoloji problem var deməkdir. Sadəcə olaraq bəzən valideynlər bunun fərqində olmurlar və sonda gəlir daha mənfi və ağır nəticələrlə sonlanır. Təbii ki, ona görə də hesab edirəm ki, vaxtında və düzgün mütəxəssis seçiminə mütləq gərək var. Eyni zamanda siz İctimai Birliklər və Dini Qurumlar Komitəsində üzvüsünüz. İctimai birliklərin cəmiyyətdəki rolu necədir? İctimai birliklər vətəndaş cəmiyyətini təbii ki, özündə daşıyan bir hesab edirəm cəmiyyətlərdir. Bugün ölkəmizdə çox saylı ictimai birliklər var ki, artıq onlar öz əsasını illərdir qoyublar və xüsusi təməl üzərində qurulmuş ictimai birliklərdir. İctimai birliklərin təbii ki, cəmiyyətdə onların mövqeyi və fəaliyyəti göz önündədir. Hər bir cəmiyyətdə ümumiyyətlə ictimai birliklərin olması mütləqdir, vacibdir. Hesab edirəm ki, bu Azərbaycanda da ictimai birliklərin fəaliyyəti çox yüksək səviyyədə qurulubdur. Çünki bugün ictimai birliklərin rəhbərləri, təsisçiləri Azərbaycana bağlı, dövlətə, dövlətçiliyə bağlı, xalqa xidmət edən bir mövqe seçiblər. Təbii ki, bu mövqedə olan ictimai birliklərin fəaliyyətini mən məqsədə uyğun hesab edirəm, təqdirə layiq hesab edirəm. Misal olaraq bu ekofəalları gətirə bilərəm. Zamanında onlar Laçın-Xankəndi yolunun bəli, siz də oradaydınız Gülşən xanım. Yəni nə qədər böyük fəallıq göstərdiniz, nümayiş etdirdiniz və bütün dünyaya bu ekofəallar bəyan etdilər ki, Azərbaycan həm də vətəndaş cəmiyyəti olaraq, ictimai birlik olaraq ölkə başçısının yanında da cənab prezidentimizin ətrafında sıx birləşib və təbii ki, bütün bunların hamısını çox yüksək dəyərləndirməliyik. Çünki bu işlər sizlər tərəfindən, ictimai birliklər tərəfindən görülür. Hesab edirəm ki, bugün Azərbaycanda vətəndaş cəmiyyətində hər hansısa bir problem yoxdur. Çünki qeyd etdiyim kimi, bugün hər birimizin bir amac
kamalı var. Dövlətçilik uğrunda, vətənə, ölkəmizə, xalqımıza xidmət uğrunda fəaliyyətimizi göstərib xidmət etməkdir. Və mən çox qənaətbəxş hesab edirəm ki, bugün Azərbaycanda ictimai birliklərin səviyyəsi yüksək səviyyədədir. COP29 ilə bağlı mən istəyərdim danışaq. COP29 bilirsiniz ki, beynəlxalq bir tədbirdir. Azərbaycan dünyada tanınacaq. 80 mindən çox vətəndaş Azərbaycana gələcək. Və bu çox önəmli tədbir eyni zamanda bizim prezidentimizə olan güvəndir, inamdır, etibardır, xalqımızın birliyidir. İstəyərdim ki, COP-la bağlı danışasınız. Gülşən xanım, COP29-un Azərbaycanda keçirilməsi Azərbaycanın beynəlxalq nüfuzunun yüksək səviyyədə olmasına dəlalət edir. Çünki Azərbaycan ilk dəfə deyil ki, beynəlxalq səviyyəli tədbirlərə öz ev sahibliyini edir. Buna çox misallar çəkmək olar. Avropa oyunlarını, Formula 9, daha sonra Olimpiya oyunlarıdır. Bir çox oyunları, Eurovision müsabiqəsidir və s. Hesab edirəm ki, bugün COP29-un Azərbaycanda keçirilməsini qəbul etməyən ölkələr, xüsusilə mən Qərbi burada qeyd etmək istərdim. Amerika Birləşmiş Ştatları və Fransa, onlar Azərbaycanın ümumiyyətlə hansı gücə sahib olduğunu çox gözəl bilirlər. Sadəcə onu həzm edə bilmirlər. Düşünürəm ki, bu COP29-un Azərbaycanda keçirilməsi və çox gözəl nəticələrlə sonlanması bir daha Azərbaycanın qüdrətini göstərəcək və bütün dünya buna şahid olacaq ki, bir daha şahid olacaq ki, Azərbaycanda keçirilən beynəlxalq tədbirlər bir brendə çevrilibdir. Çünki bu dünyadan gələn bütün qonaqlar da hər zaman Azərbaycandan gedəndə çox böyük və xoş təəssüratla buradan gediblər. Hətta dönmək istədiyini də etiraf ediblər ki, bir daha bu cür tədbirlər olarsa biz Azərbaycana gələrik. Təbii ki, bu cür tədbirlərin Azərbaycanda keçirilməsi ölkə başçımızın həyata keçirdiyi siyasətin nəticəsidir və mən hesab edirəm ki, bu cür tədbirlər bundan sonra da keçiriləcək və təbii ki, biz hər zaman olduğu kimi bir daha bütün dünyaya Azərbaycanın hansı nüfuza və hansı gücə sahib olduğunu bəyan edəcəyik. Bəli və həqiqətən də haqlısınız, düz deyirsiniz. Bilirsiniz, Azərbaycan güclü bir dövlətdir. Azərbaycan qüdrətli bir dövlətdir və bir neçə gündən sonra da biz Zəfər bayramını qeyd edəcəyik. Azərbaycan tarixinə qızıl hərflərlə yazılan 200 illik tariximizin qisasını aldığımız və o 30 ildə inanın ki, heç ağlımıza gəlmirdi ki, biz nə vaxtsa o torpaqlara geri qayıdacağıq. Və o gün yaşadıq biz və artıq 4 illiyini qeyd edəcəyik. İstəyərdim bir neçə kəlmədə Zəfər bayramı ilə bağlı danışasınız. Gülşən xanım, Zəfər günü, Zəfər bayramı bizim zədələnmiş qürurumuzu bərpa edən bir gündür. Bizim puç olmuş ümidlərimizin bir gerçəyə çevrildiyi gündür və buna görə biz ölkə başçımız, Ali Baş Komandanımız, cənab prezidentimiz İlham Əliyevə və onun rəhbərlik etdiyi qəhrəman silahlı qüvvələrimizə minnətdarlığımızı bildiririk. Canları ilə, qanları ilə, qızıl hərflərlə qəhrəmanlıq salnaməsi yazan şəhidlərimizin ruhu qarşısında baş əyirik. Qazi qardaşlarımıza Allahdan şəfa diləyirik. Təbii ki, Zəfər günü Azərbaycanın hər bir nöqtəsində, hər bir yerində çox böyük sevinç və qürurla qeyd olunur. Bugün artıq Azərbaycan bütün dünyada səs salmış bir ölkə kimi, qalib ölkə olaraq tanınır. Və bugün hər bir Azərbaycanlının günüdür, hər birimizin günüdür. Mən sizin efirinizdən, fürsətdən istifadə edib bütün Azərbaycanlıları, dünyanın istənilən nöqtəsində yaşayan bütün Azərbaycan xalqını bugün münasibəti ilə ürəkdən təbrik edirəm və hər zaman olduğu kimi bundan sonra da biz Azərbaycan xalqı olaraq, istənilən yerdə yaşayan Azərbaycanlı olaraq ölkə başçımız başda olmaqla bəli, hər zaman bu günümüzü çox böyük qürur və fəxrlə qeyd edəcəyik.
Çox təşəkkür edirəm Günay xanım. Buyurun, buyurun. Bəli, və Azərbaycan bizim hər güclü kişinin arxasında o gücü yaradan bir qadın dayanır. Bəli. Bizim prezidentimizin yanında qoşu addımlayan bizim dəyərli birinci vitse-prezidentimiz Mehriban xanım Əliyeva var və bütün Qarabağ torpaqlarını onlar qoşu addımladılar. İşğaldan azad olunandan sonra hansı şəhərə, hansı bölgəyə getdilərsə qoşu addımladılar. Təbii ki, bu da bizim qürurumuzdur, bizim fəxr yerimizdir və mən həqiqətən bir qadın olaraq qürur duyuram. Azərbaycan qadını ilə, Azərbaycan gəncliyi ilə, Azərbaycan ordusu ilə və başda bizim prezidentimiz Ali cənab başkomandanımız İlham Əliyevlə. Mən sizə çox təşəkkür edirəm. Çox gözəl cavablandırdınız. Əhatəli şəkildə çıxdığınız üçün minnətdaram. Mən də komandamıza təşəkkür edirəm bu cür veriliş ərsəyə gətirdiyinizə görə. Çox sağ olun. Hörmətli tamaşaçılar, News TV-nin qonağı Milli Məclisin deputatı Günay Ağamalı idi.